Dəyərliz izləyicilər, hər vaxtınız xeyir olsun. Yeni Yasamalda 77 nömrə marshrutun yolunun üstündə yerləşən super binada bir otaqdan iki otağa düzəlmə mənzilimiz satışa çıxmışdır. Mənzilimizin ümumi kvadratı 66 kvadratmetrdir. 14 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Qaz, su, işığı daimidir. Mənzil mərtəbədə mansat deyil. Mənzilin e, podezinə biri-bəşa lift qalxır. İndi isə mənzilin ətraflı təqdimatına keçək. Bu mənzilimizin giriş hol hissəsidir. Döşəməmiz granit vərləri istipoldur. Mənzilimizin mətbəxi və qonaq otağı, yataq otağı və sanitari qovşaqları. Otaqları təqdim etməzdən öncə videonu bəyənib kanala abunə olmağınız xahiş olunur. Başlayaq sağ tərəfdən mənzilimizin sanitari qovşağından. Geniş ölçülü mali sanitar qovşağımız var. Döşəməmiz granit fərmlənistiboldur. Bütün aksessuarlarla təmin olunmuşdur. Ümumiilikdə mənzildə 5-6 a il yaşayış olmuşdur. Bura mənzilimizin sanitar qovşağı. Mənzilin qiyməti barədə məlumat şərh bölməsində qeyd olunacaqdır. İstəyən şəxs əşyalı da ala bilər, əşyasız da ala bilər. Bura yataq otağımızdır. Yataq otağımızdan eyvamımıza çıxışımız var. Kombi sistemimiz çəkilib. Hazır vəziyyətdədir. Bura bizim eyvamımız. Mənzilimizin qabağı açıqdır. Günəşən tərəfdir, cənuba baxır. Otağımız normal ölçüyə malikdir. Mebillər rahatlıqla yerləşdirilib. Binanın geniş həyəti var. Həyətində uşaq bağçası var. 2 mərtəbə yeraltı dayanağı var. Lift yeraltı dayanağına düşür birbaşa. 2 ədəd siqma liftləri var. Xollesimiz. İndi isə keçək qonaq otağımız və mətbəximizlə tanış olmağa. Burada mənzilimizin həm qonaq otağı, həm mətbəx studiya tipində düzəlmishdir. Və e, zalın başında bir yataq otağımız da mövcuddur. Bu otağımız və mətbəximizin də yeri granit fermeristipoldur. Geniş mətbəx mebelimiz yığılıb. Bura bizim qonaq və mətbəx otağımız. Mətbəx mebelimiz süni mərmərdən istifadə olunub, vakum sistemi ilə yığılıb. Burda mənzilimizin paltaryanı qabığıya nəzərdə tutulmuşdur. İstəyən olsa, yəni onları qiymətə daxil elib, yəni qiymətləndirib qala da bilər, götürə də bilərlər. Bura həm qonaq otağı, həm mətbəx, studiya otağımız. İndi isə iş otağımı ki və yaxud uşaq otağımı deyim, belə bir otağımız var burada. Bununla da ətraflı tanış olar, qabağı açıqdır, günüşən tərəfdir. Belə bir normal ölçüyə malik otağımız da var. Birbaşa söyə pəncərəsi var. Bir də mənzil haqqında ümumi məlumatı qeyd edim. Mənzilimiz yerləşir Yeni Yasamlıda 77 nömrəli marshrutun yolunda dayanacağa yaxın yerdə yerləşir, yol kənarı binadır. 14 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Mərtəbədir, mansar deyil, lift qalxır. 66 kvadrat, 2 otağa düzəlmə mənzildir. Qazı, suyu, işığı daimidir. 2 mərtəbə yeraltı dayanacağı var, geniş hərəkəti var. Birbaşa lift dayanacağına düşür. Mənzilin qiyməti şərt bölməsində qeyd olunacaqdır. Əlaqə üçün 055 444 4145 nömrəsi ilə əlaqə saxlayın. Sizdə satışda mənziliniz varsa, buyurub müraciət edə bilərsiniz. Həm video çəkilişini, həm də satışını təşkil edə bilərik. Kanala abunə olub, video bəyənməyi unutmayın.